Türkiye, Türk dilli ölkələrlə, o cümlədən Azərbaycanla kosmik sahədə əməkdaşlığı inkişaf etdirməyi planlaşdırır. Bu barədə Türkiyənin Kosmik Agentliyinin rəhbəri Sərdar Hüseyn Yıldırım Bakıda jurnalistlərlə söhbətində bildirib. O qeyd edib ki, Azərbaycana da bilik və təcrübəsi kosmik proqramın həyata keçirilməsində Türkiyə üçün faydalı olacaq bir çox alim var. Kosmik Agentliklə həm Azərkosmosla toplantılarımız oldu və bu toplantıların verimli geçməsi bizim üçün çox hakikaten ümit verici oldu. Çünkü bizim milli uzay programımızda büyük hedefler var malumunuz. 10 tane büyük hedef açıklandı. Sayın Cumhurbaşkanımızın bizzat kendi ağzından bu hedefler açıklandı ve önemli bir hamle yapıldı. Bu hamlede kardeş Azerbaycan'ın da nerelerde yer alabileceğini, hangi hedefler konusunda neler yapabileceğini konuştuk, danıştık, bunu tartıştık ve inşallah güzel neticeleri alacağımızı umuyoruz. Önce Azerbaycan'dan başlayarak tabii bütün Türkçe konuşan ülkelere de bunu yaymak, teşmil etmek maksadımız vardır. Tabii gerçekten bir birikim var Azerbaycan'da. Yer istasyonlarını da dün ziyaret ettik. Uydu işletmeciliği var. Belli konularda altyapı var. Temel bilimlerde hakikaten iyi bilim adamları var. Bunlardan Türkiye'nin ve bu program çerçevesinde genel olarak istifade etmemiz söz konusu. Agentliyin rəhbərinin sözlərinə görə kosmik proqram üzrə danışıqlar artıq dünyanın 20-yə yaxın ölkəsi ilə aparılıb və beynəlxalq əməkdaşlığın bütün ölkələrin maraqlarına cavab verdiyini də əlavə edib.